Değerli izleyiciler, biz hazırda Şəhidlik Sumqayıt şəhəri 4-cü mikrorayonundayıq. Şəhidlik zirvəsinə ucalmış Yusifov Hüseyin İsaq oğlunun ildönümü mərasimindəyik. Hazırda onun anası və dayısı buradadır. Ana, özünüzü təqdim edin, zəhmət olmasa. Mən Şəhid Yusifov Hüseyin İsaq oğlunun anasıyam. Zəhmət olmasa şəhidimiz haqqında bir məlumat verərdiniz. Şəhidimiz özünə şəhidi arzulayırdı ki, mən getirəcəm, şəhid olmaq istəyirəm, şəhid olmaq istəyirəm. Şəhid oldu da, arzusuna çatdı, amma bizi onsuz qoydu. Amma bilirəm ki, gözəl yerdədir Hüseyin. Arzuladığı Şuşa qalasını görməkdir, getdi, gördü, gözəl dünyada. Necə, axırıncı dəfə necə danışdınız? Telefon əlaqəsi oldu mu? Nə dedi sizə? 29-u atası ilə danışıb sentyabrda. 20-si mənlə danışmışdı. Dedi ki, sakitlikdim, amma yaxşıyam. Hər şey yaxşıdır, mənlə narahat olma. Hər şey yaxşıdır. Sadəcə həmişə soruşurdum, deyirdi yaxşıyam. Ha. Həmişəki kimi yaxşı idi da. Sonra müharibə başladı. Biz elə müharibə başlayan günü 26 sentyabr biz Hüseynin yanına gedəcəkdik. Müharibə başladığı üçün gedə bilmədik. Şəhidimizin hazırda dayısı buradadır. Hüseynin dayısı şəhidimizin. Adım Ərşad. Şəhid Yusuf Hüseynin dayısı. Yəni, şəhidimiz haqqında çox xatirələrim var. Yəni istəyirdim o da mənim kimi həmişə öndə olsun, həmişə yaxşı işlərdə olsun, yaxşı işlərə getsin, ali təhsil alsın, oxusun. Özünə şəhidliyi arzuladı, o uca zirvəyə çatdı. Çoxdur xatirələr, saatlarla, günlərlə, aylarla danışsaq. Allah şəhidimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Biz qəbri nurla dolsun, Allah sizə səbir versin. Biz birlikdə güclüyük, Qarabağ Azərbaycandır.